Bizim deyəsən qonağımız da qismət kişi qoşulub, mən biləm, mən qismət kişini görürəm gözləmə otağında, icazə verin qoşum. Qismət bəy, salam. Salam, axşamınız xeyir, Qurban bəy. Axşamınız xeyir. Aleykissalam, axirətiniz xeyir olsun. Bu günləri deyəsən tərtər məhkəmələri də olub, daha doğrusu keçən həftə dördüncü gün. Müşfiq Əhmədli də deyəsən qoşulub danışacaqdı məhkəmələrlə bağlı. Sizin bir deyəcəyiniz var mı Qismət bəy? Hələ ki yoxdur, Qurban bəy. Sağ olun. Razı. Yani teşekkürler oldu. Sağ olun. Demek dostlar, gelin bir materyalimizi təqdim edelim. Deməli, hərbi prokuror Xanlar Vəliyevin əsker və zabitlərimizə verdiyi işgəncələr faktlarla, şəkillərdə. Baxın. Təbriz Babazadədir, bu Yunus Hacıyevdir qismət kişinin oğlu. Bu da, baxın dostlar, o düşman Xanlar Vəliyevdir, onu tanımalısan sən. Dostlar, sizə mən bir dənə şəkil göstərəcəyəm, mən çox üzr istəyirəm, çox üzr istəyirəm, bunu gərək. Səhv zəif insanlara pis təsir edə bilər, amma mən məcburam ki, bunu göstərəm, mütləq. Mən bunu məcburam göstərəm. Bu, bizim Bəhruz balamızın, Bəhruz Novruzovun şəkildir, bunun qoluna bir baxın. Bildiniz də bu, Bəhruz hansıdır. Bəhruz şəkildə gördüsə, bir dəqiq mən sizə göstərdim ki, biləsə söhbət hansı Bəhruzdan gedir. Bəhruz Novruzovu diqqətlə baxın. O sol tərəfdə işgəncələrdən qabaq, sağ şəkildə işgəncədən sonra və buyurun onun qolunu vəziyyətdən baxın. Bu dirsəyindəki o vəziyyət var, ha? Mən özü istəyirəm. Ama baxın. O elektrikin deməli nəticəsində olubdu, vurub partiləyir, oradan çıxıbdı. Adamı demək olar ki, yarımzan eləyiblər. Adamın sağlamını nənən alıblar. Mən hərdən anası danışanda, deyəsən, Acun xanımın adı da, Acun xanım danışanda mən özümü saxlaya bilmirəm. O ana nə zülümlər çəkir uşağını saxlamaq üçün, onun malcəsi üçün. İmkanları da yoxdur. Dəfələrlə də elan edib ki, Türkiyədə deyirlər, müalicə eləyə bilərik, 30 min dollar yardım lazımdır. Xərci var o müalicənin, Azərbaycan dövlətinin vecinə də deyil. Hətta biz buradan efirdən Qiyas Abbasov da müraciət edək ki, sən döyüb, sən təpili bu günə salmışsan, Hikmət Həsənovla bir yerdə, heç olmasa vicdanınızdır, namusunuz olsun, gedin yardım edin, uğurladığınız aldığınız rüşvətlərdən, kömək edin, aparın bu adam müalicə edin, heç qapısında sən olmadı dostlar. Xanlar Vəliyev, Mahis Barakları və başqaları törətdikləri bu cinayətlərin nəticələrini aradan qaldırmağa, cəhd eləməyə əvəzinə, çarışmağa əvəzinə, əksinə İlham Aslan oğlunu uşağının toyuna bir gün qamış tutdurdular, şərlədilər, nə biləm, Abil Qafuru tutdurdular, əvəz yerinə adam tutdurdular və belə bir davam edirlər. Bugün də vəzifədədirlər,
Bu gün də İləm Əliyevin sevimləridir, İləm Əliyev onları vəzifələrdə, rütbədə irəli çəkir, mükafatlandırır. Azərbaycan xalqı da durubdur, İləm Əliyevdən imdad gördür. Əslən vətənlər Azərbaycanda mən hüquq müdafiəçilərinin vəziyyəti ilə də bağlı sizə bir neçə kəlmə demək istəyirəm. Çünki son vaxtlarda o ciddi hadisələr baş verir bu sahədə. Bilirsiniz ki, Azərbaycanda Toplum TV-dir, Abzas TV-dir, bunların bağlanması, Əvvəz Yenalı kimi jurnalistin həbs olunması Azərbaycanda insan hüquqlarının müdafiəsi belə deyək də sahəsində çox böyük boşluqlar yaradıb. Bu boşluqları belə mən baxıram, yaxın dövrdə doldurmaq çətin olacaq. Bəlkə də qeyri-mümkün olacaqdır. Görsənmir, çünki o adamlar əvəzləyəcək nə jurnalist var, nə hüquqşünaslar var. Bəzi indi oturulu olan hüquq müdafiəsi kimi danışanların da əksəriyyəti hakimiyyətin nəzarət altında fəaliyyət göstərirlər. Yəni, dozaraşdırılmış fəaliyyətdirlər. Hakimiyyət nə qədər icazə verir, imkan verir, o qədər hərəkət edə bilirlər. Və onların bir çoxu da hətta tər-tər zərər çəkmişlərin arasında fitnə salmaqla məşğul oldular. Bugün də o işdən davam etdirirlər.